Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Aktyor Anar Şükürov tanınmış meyxanaçı Namiq Qaraçuxurlunun qardaşı imiş. Big Az mətbuat aza istinadən xəbər verir ki, bu barədə Xəzər Axşamı verilişində açıqlama verilib. Anar Şükürov Xəzər Axşamı verilişində meyxanaçının ona verdiyi dəstəkdən danışıb. O bildirib ki, əvvəllər meyxana deməyə cəhd etsə də, bu onda alınmayıb.